Məndə isə, bəli, mənzil demişkəndən mənzil söhbəti gəldi, çıxdı ortaya. Bakı şəhərində, bəli, mənzilin sahibi kim olacaq? Qarışdırırıq. Ağzı bağlıdır, hə. Görək, sağ ol, ey. Ritimlərə fikir verin. Qədim dövrlərdə bizim tayfalarımızın ritimləridir. Qobustanda. Daş dövrü. Yəni, çatanda yersən, saxlayaram maşını. Stop! Günay, sən indi evin sahibini müəyyənləşdirəcəksən. Məsuliyyətli bir iş. Çox məsuliyyətli bir iş. Həyəcanlı dəqiqələrdir. Çünki gör nə qədər insan bugün ümid baxışları ilə bura baxırlar. Burada oturanlar və efir qarşısında əyləşənlər. Həyəcanlıdırlar, başa düşürəm. Amma maşallah, görün nə qədər insan var. Burada deyirlər ki, qismət kimindir? Düzü. O da aparacaq. Xeyirli olsun, əlbəttə ki, xeyirli olsun. Açdıq. Hə, Günay. Adamın dili tutulur. Həyəcanlıyam. Amma çox qəribə ad yazılıb bura, qaçıb. Hə-hə, xatırladım ki, mənzilin qalibinin adı xanım adıdır. Bəli, xanım adıdır. Həmşə belədir, həyatda böyük hədər həmşə xanımların olmalıdır, bu belədir. Beləliklə, evin sahibinin, belə deyək də, bu talondakı nömrəsi. 0 3 0 3 5 6 0 3 56 Çox həyəcan vermək istəmirəm, ey. Adam var deyə ki, sağlam oğlu, tez oldu, öldük dayı. 0 3 56 2 0 35 62 və son rəqəm. Mən onu söyləmək istəyirəm. 1 0 35 621 Nərgiz Ağayeva yəqin ki. Təbrik edirik! Bravo! Nərgiz xanım artıq telefondadır, elə deyilmi? Alo! Alo! Salam, Nərgiz xanım! Salam, salam. Elə bir evi mən unutmuşam, siz unutmamışsınız. Necəsiniz? Çox sağ ol. Keyfiniz, əhvalınız necədir? Alo! Tıxacdasınız deyəsən. Hə, yoldayım bu. Yoldasınız, tıxacda, evə gedirsiniz artıq, evə, mənzilə gedirsiniz. Hə, əla, süper. Çox gözəl. Mən bilmək istəyirəm ki, siz nə almışdınız? Hansı şöbədən almışdınız? Ləqbatandan almışdım, Ləqbatanda. Ləqbatandan? Bəli. Nə almışdınız? Paltaryon maşını. Paltaryon maşını almışdınız. Və bugün də hər kəsin şahidliyi ilə canlı efirdə siz Bakı şəhərində mənzilə sahib çıxdınız. Biz sizi təbrik edirik. Çox sağ ol, çox sağ ol. Sizə uğurlar diləyirik və bu sizin üçün çox böyük bir, gözəl bir hədiyə oldu yeni il ərəfəsində və Dünya Azərbaycanlıların Həmrəylik Günü münasibətində bir daha təbrik edirəm və evinizdə xeyirli olsun. Yəqin ki, zəng eləyənlər çox olacaq, mən xətti məşğul eləmək istəmirəm. Hələlik.